münasibətilə Asan xidmət mərkəzlərində də şam ağacları quraşdırılıb, amma bu cür ağaclar digərlərindən bir qədər fərqlidir. Çünki ağacların hazırlanmasında müxtəlif tullantlardan və kağızdan istifadə olunub. Disklərdən istifadə etmişik ki, CD disklər artıq neçə ildir ki, çıxarılıb, hər şey fleşkaya yüklənilir, amma onlar tullantı əvəzinə bu cür istifadə edilə bilər, yararlı hala gətirilə bilər. Eyni zamanda istifadə etdiyimiz kardon stakanlardır ki, onların üzərində biz yeni ilə aid olan hər hansı bir rəsimlər çəkmişik. Diqqətinizi çəkmək istəyərdim, biz də ulduz əvəzinə geri dönüşüm smiley orada qoymuşuq ki, bu da yəni bu yolkanın üzərində istifadə, şam ağacı üzərində istifadə edilən hər bir şeyin yenidən istifadəsinin yararlılığını göstərməsi üçün qoyulmuşdur. 21 Asan xidmət mərkəzləri arasında ekoloji müsabiqə həyata keçirilir və bu ekoşam ağacı müsabiqəsidir ki, həm sərgidir, həmçində müsabiqədir. Asan könüllüləri tərəfindən və Asan xidmət əməkdaşları ilə birlikdə müxtəlif tullantılardan ibarət ekoloji yolkalar, yəni ekoşam ağacları hazırlanır və bu bir ay ərzində bütün Asan xidmət mərkəzlərində həmin bu yolkalar sərgilənir və ən yaxşı yolkalar ayın sonunda həm Asan xidmət tərəfindən, həm əməkdaşlar tərəfindən qiymətləndirilir. Digər bir şam ağacı isə bir sayla Asan xidmətdə hazırlanıb, həmin ağacın hazırlanmasında pambıqdan, batmanlardan və A4 kağızlardan istifadə olunub. Əsas məqsəd ağacları qorumaq, tullantların təkrar emalından nail olmaq, təbiəti mühafizə etməkdir. Ekoşam sərgi müsabiqəsi ənənəvi qaydada hər il keçirilir. Müsabiqədə könüllülər komanda şəklində öz ideyalarını irəli sürərək ekoşam ağacı quraşdırırlar. Sonda müxtəlif nominasiyalar üzrə qaliblər təltif olunurlar. Aysiman Aslanova, Qurban Hüseynov, Telesəhər.